Azərbaycan Xalq Cümhuriyyətinin yaranmasının 100 illiyi ilə bağlı yeni bədii sənədli film çəkilib. Vəsaloğlu Şirkətlər Qrupunun təşəbbüskarlığı və Sinelans Kino Şirkətinin yaradıcı komandası tərəfindən ərsəyə gələn Cümhuriyyətin 9 şəkli adlanan filmdə baş verənlər tarixçi salnaməçi baxışından deyil, bir sıravi əsgər baxışından açıqlanır. Filmin sujet xəttində Qafqaz İslam Ordusunun əsgəri və eyni zamanda fotoqrafı olmuş sıravi əsgərin illər keçəndən sonra belə ailəsində yaşanan ideoloji mühit əks olunub. Filmdə o dövrdə baş verən mühadisələri özündə əks etdirən 9 şəkil canlanır. Bu şəkillər vasitəsilə Azərbaycan Demokratik Respublikasının 9 fərqli sahədə əldə edə bildiyi uğurlar gündəmə gətirilir. Tarixi hadisələrə bədii qəhrəmanların vasitəsilə şərhlər verilir.